Salam Mevlam. Salam bütün insanların məşuqu, gözü yolda olanların müjdəsi. Zamanənin cövründən danışmaq istəyirəm. Dünyanı bürüyən fitnə fəsaddan danışmaq istəyirəm. Lakin zaman qısadır, insansa aciz. Ürək sözlərimin bir zərrəsini dilə gətirirəm ki, nə qədər darıxdığımı, yorulduğumu biləsən. Hər iki aləmin Rəbbinin adı ilə mənim ağam, bilirsənmi neçə ildir intizar çəkirəm. Dil açdığım, sözün mənasını dərk etdiyim gündən bəri yolunu gözləyirəm. Gəl mənim intizarıma son qoy. Zəmanə əlindən yorulmuşam. Axı bu zəmanə cövrünə nə qədər dözməliyəm? Nə qədər zülm altında olan məsum uşaqların naləsini eşitməli və susmalıyam. Özün gəl və bu qaranlıq dünyaya son qoy. Gəl bu dünyanı abad elə. Gəl. Gəl və gəlişinlə dünyanı sevindir. Bilirsənmi nə qədər yaşıdlarım didərgin həyatı yaşayır? Neçə min uşaq kimsəsiz qalıb? Özün gəl və kimsəsizlərə arxa dur. Səni xatırlamadığım günlərə görə qəm çəkirəm. O günlər ki, xatirələrimdə çirkinliklər günahlarla qeyd olunub. Ən yaxşı günümsə sənin zühur günün olacaq. Görəsən o gün nə vaxt gələcək? Nə vaxt olacaq ki, bütün vücudumla bağırım, ən yaxşı gün Mevlanın zühuru günüdür.